Bu il Bakı məktəblərində birinci sinfə qəbul üzrə sıxlıq müşahidə edilir. Bakı Şəhəri Təhsil İdarəsi sıxlığın aradan qaldırılması üçün bəzi məktəblərdə iki növbəli tədris sisteminə keçir. Ötən il Bakı şəhəri üzrə ümum təhsil məktəblərinin birinci sinifinə 44 mindən çox şagird qəbul olmuşdusa, bu il bu rəqəmin 4 mindən çox artacağı gözlənilir. Bu isə məktəblərdə ötən ildə müşahidə edilən sıxlığın artımına səbəb olacaq. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə, birinci sinifə qəbul üçün 47 min şagird elektron qaydada qeydiyyatdan keçib ki, bu da ümumi şagirdlərin 98%-ni təşkil edir. Paytaxtın bəzi hissələrində isə sıxlıq daha çoxdur. Bu isə paytaxtın əsasən mərkəzi hissələrində olan bir sıra məktəblərdə və bəzi hallarda isə paytaxtın şəhər ətrafı qəsəbələrində, bir sıra qəsəbələrində müşahidə edilməkdədir. Şəhər ətrafı ərazilərdə əsasən biz göstərə bilərik, məsələn, Xocəsən yaşayış massivini, Maşlağı qəsəbəsinin yaxınlaşır, Savalan yaşayış massivini və bütün məsələlərin tənzimlənməsi məqsədi ilə bu il məlum olduğu kimi bir sıra paytaxtda da dövlət tərəfindən yeni ümumi təhsil məktəbləri inşa olunmuş, eyni zamanda məktəblər üçün əlavə korpuslar inşa olunmuşdur. Bundan başqa süni sıxlığın qarşısını almaq məqsədi ilə təhsil idarəsi tərəfindən paytaxtın 15% məktəbində mikro ərazi prinsipi tətbiq edilib. Bu üsul məktəbin yaxınlığında daimi qeydiyyatda olan şagirdlərə üstünlük hüququ verir. Ərazidə digər dövlət qurumları tərəfindən alınmış məlumat əsasında 6 yaşlıların sayı müəyyənləşdirilir, məktəbin tutumu müəyyənləşdirilir və buna uyğun olaraq da məktəbin şagird tutumuna görə mikro ərazi müəyyənləşdirilir. Və mikro ərazi çərçivəsində vətəndaşlar qeydiyyatdan keçdikdən sonra həmin məktəblərdə boş yerlər qalarsa, həmin ərazidə daimi qeydiyyatda olmayan vətəndaşlar da həmin məktəbə qeydiyyatdan keçə bilərlər. Bəzi məktəblərdə müşahidə olunan sıxlığın aradan qaldırılması üçün iki növbəli tədris sisteminə üstünlük veriləcək. Şagird sıxlığının aradan qaldırılması məqsədi ilə məlum olduğu kimi bir sıra məktəblərdə növbəlilik prinsipi tətbiq edilir və bu məsələlərdə məktəb rəhbərliyi və valideynlərin birgə razılığı əsasında tənzimlənən məsələlərdəndir və bütün bunlar deməyə əsas verir ki, bugün məktəblərdə icbari təhsilə cəlb olunmuş uşaqların təhsil hüquqları dövlət tərəfindən bir mənalı olaraq təmin edilir və bunun üçün müvafiq şərait və hər tərəfli dəstək var. Bu il Bakıda 263 ümum təhsil müəssisəsində 940 məktəbə hazırlıq qrupunun fəaliyyət göstərməsi nəzərdə tutulub. Bu da 5 yaşlı uşaqların 75%-nin məktəbə hazırlığa cəlb edilməsi deməkdir.